Assalamu alaykum taylı qardaşlarım, dəyərli bacılarım. Uca Allah təala etdiyimiz bütün dualarımızı qəbul eləsin. Uca Allah təala gecəmizi xeyirli bərəkətli eləsin. Uca Allah təala günümüzü, həyatımızı xeyir içərsin eləsin. Allah təala bizləri rəhmətdən ayırmasın. Uca Allah təala lütfünü hər zaman bizlərə bəxş eləsin, bol-bol bizlərə, ailəmizə, övladlarımıza. Gözəl bir söz oxudum, istədim sizlərlə paylaşım. Uca Allah təala xeyirli bərəkətli eləsin. Uca Allah təala bizləri faydanlılardan eləsin. El maridu daifun. Albetə ki, xəstə insan zəifdir. Yəni insan xəstələnəndə zəif olur, taqət olmur, taqətsiz olur. Wa da'ifun minhu sahihul ladzi la yastafidu min afiyatihi bi ta'atillah. O, xəstədən də zəyifi, xəstədən də taqət taqətsizi o insandır ki, xəstə deyil amma sağlamlığından Allah'a itaat üçün istifadə etmir. Allah farsənə sağlamlıq bəxş, bəxş eliyib. Gözəl bədənin var, sağlamlığın var, amma o sağlamlığınla Allah itaatində istifadə etmirsən, səni Allah'a yaxınlaşdırmır. Vadafu <Sessizlik> minhuma Bu ikisindən də daha zəyif kimdir? O kəs ki, sağlamlığını əksinə Allah'a isyanda, Allah ası olmaqda istifadə eliyir ən zəyif insan də elə budur, ən fərqətlisi budur. Wal faqiru da'ifun. Faqir insan zəyifdir, yəni o mənada ki, mal dövləti azdır. Amma ondan da zəyif bilirsiniz kimdir? O zəngin ki o mal dövlətini Allahın razı qaldığında o mal dövləti ilə Allahın razılığını qazana bilmir. Allahın razılığında istifadə etmir. Wa da'ifun minhuma bəxisindən də zəyifi bilirsiniz kimdir? O zəngin ki mal dövlətini ya haram yoluna qazalır və yaxud da ki o zəngin ki mal dövlətini Allahın qəzəbində xərcləyir. Allahı qəzəbləndirəcək pis işlərdə xərcləyir. Və yetim və zəifun. Yetim zəyifdir. Yəni yetim insan zəyif, atası yox, anası yox, yəni yaxını yox, kimsəsiz. Və daifinhu Amma ondan da zəyfi bilirsiniz kimdir? Ya yəşür təhtə kan fi əbovayhi və la yudkhilana'l-cənnə. Validənlərinlə bir yerdə yaşayır. Və ya udakı valideynlərinin himayəsi altında yaşayır, amma cənnətə gire bilmir. Amma cənnətə gire bilmir. Validənlərə yaxşılıq eləməklə. Amma bilirsiniz ondan da zəyfi insan kimdir? Mən canı Allahu abawani fa as'a ilayhima. O kəskin ki valideynləri sağdır, həyatdadır, valideynlərinə qarşı pis davrandı. Və həqiqət da ki yetimin mal dövlətini yedi. Ən zəifəsində yetimdən də budur. El cahilu da'ifun. Cahil insan, elmisi insan zəifdir, elmində zəifdir. Amma ondan da zəyfi kimdir? O alim ki, onu elmi var ki, O elmi onu Allah'a yaxınlaşdırmır. Allah'a itayətə yaxınlaşdırmır. Onlardan da zəyfi bilirsiniz kimdir? O kəs ki, o elmini insanları zəlalətə aparmaqda istifadə eləyir. İnsanları pis yola çəkir və ya uxtaki elmi ilə insanlar üzərində təkəbbürlü edir, özünü insanlardan üstün görür. Bu daha zəyifdir. Wala yaḫlu l-insanu min da'fin. İnsan zəyifdir. Yufqilu kahilahu. İnsan bu çinində yük daşıyır dünyada dünyaya gələndən. Bu ağırlıq ona çətin həyatda çətinliklər baş verir. Ağırlıq daşıyır. Bu ağırlığı insan necə yüngülləşdirə bilər? Ancaq Allah Taala'ya bel bağlamaqla, ancaq Allah'a təvəkkül etməklə. İlla bir rukuna alalzi xaləqana. Bizalikə zəf biz bu zəifli, zəifliyi zəiflikdə yaratan uca Allah'a bel bağlamanın Çünki bizi Allah yaradı, insan zəifdir. Vefat edənə qədər nə qədər çətinliklər daşıyır çiyinində. Nə qədər ağrılar daşıyır, həyatın ağırlığı, problemlər. Həyatın yükləşdirməyimi istəyirsən, ağırlıqlardan xilas olmaq istəyirsən. Səni zəif yaradan Rəbbinə təvəkkül elə. Rəbbinə dön, Rəbbinə bel bağla. Allah təala Quran-ı Kərimdə buyurur: "Yuridu Allah en an yukhaffifa ankum" Allah Tala sizlərə yüngülləşdirmək istəyir. Və xulqul insanu da'ifa. İnsan zəif yaradılıb. İnsan həqiqətən də nədir? Zəifdir. İnsan nə ilə məhdud? Ancaq və ancaq Allaha bel bağlamalıdır. Allaha boyun əyməlidir. Allaha sığınmalıdır. Ey bütün dərdimizə əlaj verən uca Rəbbimiz Günahlarımızı etiraf edərək sənə təslim olduq, qapına gəldik. Acizlikimizi etiraf edirik. Bağışla bizləri, əfvelə bizləri. Bütün rəh rəhmet qapılarını aç üzümüzə. Bizi bağışla bizə rəhmlə, tövbələrimizi qəbul elə, hesabımızı asanlaşdır ey Rəbbimiz. Hər şeyə gücü yetən uca Rəbbimiz. Sən bəndələrinə qarşı çox mərhəmətlisən, bütfikarsan. Biz sənə güvəndik, sənə iman gətirdik. Ey Rəbbimiz! Bağışla bizləri, əfvelə bizləri. Sən bizləri Ramazan ayına yetişdir. Ramazanı gözəl keçirənlərdən elə bizləri, Ramazan ayında müvəffəq olanlardan elə bizləri. Ey Rəbbimiz! Sən bizim valideynlərimizi qoru, razı qalanlardan, sorusuz sualsız cənnətdə mükafatlandır onları. Ey Rəbbimiz, bu dünyadan köçmüş bütün müsəlmanların yerini cənnət eylə, qəbrlərini nurla doldur. Bizim də qayıdışımız sənədir. Cənnətə layiq gör biz acizləri, ey Rəbbimiz. Sənə qayıtdıq, qapına gəldik, ey Rəbbimiz. Səndən sənin ucalığın, böyüklüğün naminə diləyirik. Bizləri əfv eylə, bütün günahlarımızı bağışla, tövbələrimiz qəbul eylə, ya Rəhman, ya Rəhim. Ruzumuzu böləylə, bərəkətlə ilə ey Rəbbimiz. Ev olmayanlara gözəl, geniş ev nəsib eylə. Evlənməyənlərə gözəl ailə qurmağı nəsib eylə. Övladlarımızı sənə itaat edən, səni sevən bəndələrindən eylə. Övladı olmayanlara gözlərinin nuru olacaq övladlar bəxş eylə. Sıxıntısı olanların sıxıntılarını aradan kaldır, ey Rəbbimiz. Borcu olanların borclanı ödəmələrinə yardım elə, ey Rəbbimiz. Xəstələrimizə şəfa ver, ey Rəbbimiz. Sən bizləri valideynlərimizə bərabər cənnətdə peyğəmbər sallalləhə vələ bir yerdə elə, ey Rəbbimiz. Biz bilirik, bir gün gələcək çiynlərə daşınıb qəbrlərə qoyulacağıq. O gün bizə mal-dövlət, övlad fayda verə bilməz heç kəs. O gün sən bizim bizlərə imdadına yetiş. Qəbrlərimizə cənnət bağçası ilə, sorul-sualsız, sorul-sualımızı yüngül elə. Qiyamət günü huzuruna gətirdiyində üzümüzü ağ elə. Ey Rəbbimiz, sən bağışlayansan, əfv edənsən, duaları qəbul edənsən, dualarımızı qəbul elə, sevindir bizləri. Biz acizliyimizi etiraf edərək qapına gəldik. Səndən başqa ibadətə haqq məbud yoxdur. Sən paksan, müqəddəssən. Bizlər isə öz nəfsimizə zülm etmişik. Sən bütün nöqsanlardan uzaqsan ey Rəbbimiz. Bizlər isə öz nəfsimizdə zülm etmişik, günahlarla bağışla bizləri, əf elə bizləri.